Şəhid Nahid Məmmədovun doğum günündə onun xatirəsini əbədiləşdirmək məqsədi ilə Binə qəsəbəsində inşa edilən bulaq istifadəyə verilib. Şəhidin atasının istəyi və Xəzər rayon icra hakimiyyətinin dəstəyi ilə inşa edilən bulağın üzərinə şəhidin şəkli və onun haqqında məlumatlar əks olunan lövhə vurulub. Nahid 1996-cı il iyunun 11-də Bakı şəhərində anadan olub. 2002-ci ildən 2013-cü ilə dək Binə qəsəbəsində yerləşən 136 saylı məktəbdə təhsil alıb. 2014-cü ildə hərbi xidmətə yola düşüb və Ağdamda xidmətini başa vurub. Anası Səadət xanım bildirir ki, hərbi xidmətdə olarkən Nahidin uşaqlıqdan hərbi olan həvəsi və vətən sevgisi yeni mərhələyə adlayır. Artıq Nahidin ən böyük arzusu vətən uğrunda döyüşmək və torpaqlarımız işğaldan azad edilməsində iştirak etmək olur. 4-cü sinifdə bir inşa yazmışdı. Həmən inşanın statı var. İndi görəcəksiniz, Binə şəhidlərinin lövhəsi var orada. Həmən lövhənin başlığı da Nahidin həmən yazdığı inşanın statı ilə başlayır. Çox vətənə, torpağa bağlı uşaq idi. Döyüşdən əvvəl də həqiqi hərbi xidmətdə olarkən hərbi isə tərəfindən, tərifnamələrlə təltif olunub, snayper olub, nümunəvi əsgər olduğuna görə 2 dəfə məzuniyyətdə oldu. Mən həmişə onunla fəxr eləmişəm. Bugün də fəxr eləyirəm. Qeyd edək ki, şəhid Nahid Məmmədov 2020-ci il sentyabrın 29-unda döyüşlərə qatılıb və oktyabrın 14-də Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olub. O ölümündən sonra Suqovuşanın azad edilməsinə görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunub.